ölkəmiz inkişaf edir və burada dövlətin strategiyasında da elektronlaşma, dövlət xidmətlərinin daha asanlaşması, buradakı keyfiyyətin artırılması prioritetdir. Və burada söhbət bağçalardan getdiyi zaman bu ehtiyac daha da artır. Çünki, misal üçün, Bakı şəhərində 350-yə yaxın bağça fəaliyyət göstərir və bu bağçalarda uşaqlarını oxutmaq istəyən, uşaqlarını bu bağçalara göndərmək istəyən valideynlər həddindən artıq çoxdur. Yəni, hal-hazırda statistikaya görə Bakı şəhərində bağçaya getmək istəyənlərin sadəcə 25%-i özünə bir bağça tapa bilir. Üzr istəyirəm, bu 350-yə yaxın bağça özəl və dövlət bağçalarının birgə, birgə 350-yə yaxındır və bu da bağçaya getmək istəyənlərin 20-25%-ini təşkil edir. Təbii ki, son illər Təhsil Nazirliyinin bu sahədəki problemləri aradan qaldırmaq üçün çox alqışlanacaq bir addım oldu məktəbə qədər hazırlıq kursu. Yəni, bizim birinci siniflərə 160 min şagird gedir. Məktəbə qədər hazırlıq kursuna 105 min, bağçalara da 40 min üçün nəzərdə tutsaq. O deməkdir ki, ən azından məktəbə qədər hazırlığa əlçatanlıq 70-80%-dir. Bağçalarda bu 20-25% olduğuna görə və valideynlər üçün bugün zərurətdir, çünki işləyirlər, ata, ana, uşaqlarının ümumiyyətlə saxlanılması, müəyyən bir saatda qalması bir əhəmiyyətlidir. İkincisi isə şəxsiyyət kimi yetişməsi. Və Nazirlər Kabineti 2018-ci ildə bağçaları körpələr evi 3 yaşa qədər və 3-6 yaş arası uşaq bağçası kimi kateqorizə elədi. Bəli, dəyişiklik olundu. Bu dəyişikliyə görə elektron qəbul, dediyim kimi, həm valideynlər arasından narazılığın aradan qalmasına, çünki hər zaman eşidirdik, bağçada yer yoxdur, bağçada sıxlıqdır. Bu şəkildə elektron, çünki məktəbə qəbul, məktəbə qədər hazırlıq qəbulu, eyni zamanda şagirdlərin transferi elektron olduqdan sonra bunun çox müsbət təsiri görsəndi. Və bizim məktəb sistemi tam elektronlaşıb, daha sonra ali təhsil sistemi tam elektronlaşıb. Burada uşaq bağçalarının elektronlaşmaması əslində təəccüblü olardı. Və alqışlanacaq haldır ki, Bakı Şəhər İcra Hakimiyyəti bu tenderi keçirdi.